1961 yıl aprelin 12'sinde bütün dünya halkları misli görünmemiş bir hadisenin şahidi oldular. Bugün beşer tarihinde ilk defa olarak Sovyet İttifakı'nda içerisinde insan olan Vostok gemi peyki kosmosa kalktı. Bütün Sovyet vatandaşları kimi Azerbaycan ahalisi de Sovyet kosmonavtikasının bu uğurunu öz uğuru kimi kabul edirdi. Başka müttefik respublikaları diye bilmərəm. Ancak Azerbaycan elminin bu uğurda doğrudan da payı vardı. Elimde tuttuğum bu gazet 20-ci illerde Bakıda nəşr olunan Azerbaycan Ali İqtisad Şurasının əxbarı, yəni xəbərləri gazetidir. Bu gazetin 1922-ci il 1-ci sayında o dövrdə Azerbaycan Neft İnstitutunda reaktiv yanacaqların hazırlanması istiqamətində aparılan tədqiqatlardan yazılır. 1933-cü il avqust ayının 17-sində Moskva ətrafındakı Naxabina poligonunda GIRT-09 və GIRT-X adlandırılan ilk Sovet kosmik raketlərinin sınaq uçuşu keçirildi. Raketlər 18 saniye ərzində cəmi 400 metr yüksəkliyə qalxsa da, bu o dövr üçün böyük uğur sayılırdı. Bu ilk Sovet kosmik raketleri Azerbaycan Neft İnstitutunda reaktiv hərəkəti öyrənmə qrupu tərəfindən hazırlanmış, qatılaşdırılmış Bakı nefti ilə uçmuşdu. Sonralar xeyli Sovet raketi də məhz Bakı neftindən hazırlanmış yanacaqla sınaq uçuşlarını həyata keçirdi. Düzdür, bu sınaqlar uğursuzluqla nəticələnsə də 1957-ci il oktyabr ayının 4-də yerin ilk süni peykinin orbitə çıxarılması bəşər tarixində kosmik eranın başlangıcı oldu. Uşaqlığı 60-cı, 80-ci illərə düşənlər bu mahnını yəqin ki xatırladılar. Əksər Sovet uşaqları kimi Azərbaycan uşaqlarının da ən böyük arzusu kosmonavt olmaq, aya, ulduzlara uçmaq idi. Ancaq bu arzuya düşənlər təkcə oğlanlar deyildi. 1963-cü ildə Valentina Tereşkovanın kosmosa uçuşundan sonra qızlar arasında da bu arzuya düşənlər çoxalmışdı. Kosmosa uçmağın çətinliklərindən bir xəbər olan uşaqlar üçün arzuya çatmağın hələ ki iki yolu vardı. Yuxular, bir də əlbəttə ki, fantastik filmdir. Görkəmli kinorejissor Əli Sattar Atakişiyevin düz 55 il bundan əvvəl çəkdiyi bu film bəlkə də o dövrdə kosmonavt olmaq arzusu ilə yaşayan uşaqlar üçün bir təsəlli idi. Bu film həm də onunla maraqlıdır ki, orada o dövr üçün fantastika sayılan elə detallar var ki, onlar bugün artıq reallığa çevrilib. Ancaq o zaman böyüklər uşaqlardan fərqli düşünürdülər. Artıq kosmosun fəthinin ilk illərindən kosmik eksperimentlərin nəticələri dünya iqtisadiyyatının müxtəlif sahələrində geniş tətbiq olunmağa başlamışdı. Bu elmi yeniliklərin və yüksək texnologiyaların Azərbaycanın elmi mühitinə nə zamansa yol açacağı isə ölkə alimlərinə yalnız xəyal kimi görünürdü. Cəmi bir neçə ildən sonra isə bu xəyallar gerçəkləşməyə başladı. 1969-cu ilin iyulunda Heydər Əliyevin Azərbaycana rəhbər təyin olunması ilə bütün sahələrdə olduğu kimi bu istiqamətdə də vəziyyət kökündən dəyişdi. Respublikanın gənc rəhbəri tərəfindən iqtisadi və mədəni inkişafla bərabər Azərbaycan iqtisadiyyatının, elminin və nəhayət azərbaycanlı mütəxəssislərin kosmosun fəthi prosesində birbaşa iştirakını təmin eləmək əsas məqsəd kimi qarşıya qoyuldu. Qeyri-Slavyan respublikaların bu prosesdə iştirakına qoyulmuş gizli qadağalardan xəbərdar olan respublika rəhbəri bu məsələyə böyük uzaqgörənliklə yanaşırdı. İlk addım olaraq, respublikada elmi istehsalat bazasının yaradılması və ölkənin elmi potensialının prosesə qoşulmasını təmin eləmək məsələsinə diqqət yetirilirdi. Kosmonavt
Kosmosun cesur fatihlerinden Sovet İttifakı kahramanları Şatalov ve Yeliseyev Azerbaycan alimlerine konak gelmişler. Kosmonavt Şatalov Azerbaycan alimlerine Sovet kosmonavtikasının yeni naliyetlerinden danıştı. Kosmonavt Yeliseyev, kosmosa grup halında sonuncu uçuşu zamanı apardığı tədqiqat işleriyle yığıncağdakıları tanış etdi. SSR'nin təyyarəçi kosmonavtları Vladimir Şatalov ve Alexey Yeliseyev Bakıya 1969-cu il dekabrın 29-unda gelmişdiler. Kosmonavtların Bakıya bu gelişi protokol xatirinə keçirilən sadəcə bir görüş deyildi. Azərbaycanın elm adamları ilə aparılan fikir mübadilələri Respublika rəhbəri tərəfindən qarşıya qoyulan məqsədlərə doğru atılan addımlar idi. Bu məqamda Vladimir Aleksandrovich Şatalovla bağlı maraqlı bir faktı da sizin diqqətinizə çatdırmaq istəyirəm. Məsələ burasındadır ki, bu Şatalovun Bakıya ilk gəlişi deyildi. Müharibədən sonraki illərdə onun atası, sosialist əmək qəhrəmanı Aleksandr Şatalov Bakıda elektrik dəmir yolu sahəsinin tikintisində işləyir. Və Kaçinsk təyyarəçilik məktəbində oxuyan gənc Vladimir tətil günlərində həmişə Bakıya ailəsinin yanına gələrdi. Məhz 1969-cu ildən başlayaraq, kosmos fatihlərinin Azərbaycana səfərləri müntəzəm hala çevrildi. Artıq orta və ali məktəblərdə, müəssisələrdə, müxtəlif təşkilatlarda kosmos fatihləri ilə görüşlər daha tez-tez təşkil olunurdu. Bakıya səfər edən bu kosmonavtlar arasında, əlbəttə ki, SSR-nin ilk qadın kosmonavtı Valentina Tereshkova da vardı. Bakı ictimaiyyəti sevimli qonağı böyük məhəbbətlə qarşıladı. Kosmos qəhrəmanını Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Əliyev yoldaş qəbul etdi. Mehribanlıq üçün dərin minnətdarlığını bildirən Valentina Nikolayeva Tereshkova Əliyev yoldaşı kosmonavtlar adından səmimi salamladı. Tereshkovanın Bakıya gəlişindən bir neçə ay sonra 1973-cü il oktyabr ayının 7-sindən 13-ünə dək bütün dünyanın diqqəti Bakıya yönəlmişdi. Dünyanın 17 ölkəsindən gəlmiş nümayəndələrin, eləcə də təyyarəçi kosmonavtların iştirakı ilə SSR-də ilk dəfə Beynəlxalq Astronavtika Federasiyasının 24-cü kongresi keçirilirdi. Beynəlxalq Astronavtika Federasiyasının prezidenti Luigi Napolitano, Beynəlxalq Astronavtika Akademiyasının prezidenti Charles Draper, Beynəlxalq Kosmik Hüquq İnstitutunun prezidenti Yevgeni Pepin. Kongresdə iştirak edən 1500 nümayəndədən təkcə bu 3 şəxsin adını çəkmək bu tədbirin miqyasını və beynəlxalq əhəmiyyətini təsəvvür eləmək üçün kifayət edir. Kosmik tədqiqatlar, elm və texnikaya nüfuz devizi altında keçirilən bu kongres təkcə elmi müzakirələrlə yekunlaşmadı. Qonaqların Azərbaycanın iqtisadiyyatı, mədəniyyəti və tarixi ilə tanışlığı üçün geniş proqram hazırlanmışdı. Oktyabrın 11-də xarici qonaqlar, kosmonavtlar və astronavtlar Mirzə Fətəli Axundov adına Azərbaycan Dövlət Opera və Balet Teatrında ölkə ziyalıları və elm ictimaiyyətinin nümayəndələri ilə görüşdülər. Görüşdə Respublika başçısı Heydər Əliyev də iştirak edirdi. Tədbir iştirakçılar arasında SSR Elmlər Akademiyasının akademiki, Beynəlxalq Astronavtika Federasiyasının vice-prezidenti Leonid Sedov, Beynəlxalq Astronavtika Federasiyasının prezidenti Luigi Napolitano, Kaliforniya Texnologiya İnstitutunun Reaktiv Mühərriklər Laboratoriyasının direktoru William Pickering, eləcə də Amerika Birləşmiş Ştatları, SSRİ, Fransa, Çexoslovakiya və digər ölkələrdən olan görkəmdə alimlər çıxış elədilər. Azərbaycanın elmi ictimaiyyətinin nümayəndələri, tələbələr və gənclərlə keçirilən görüşlər içərisində sadə bakılılar üçün ən maraqlısı təyyarəçi kosmonavtlar Şatalov, Biriqavoy, Sevastyanov və bir də Amerikalı astronavt Thomas Staffordla olan görüşlər idi. Thomas Staffordun adı bəzilərinizə bəlkə də tanış gəldi. Bakıya səfərinə qədər artıq 3 dəfə açıq kosmosda olmuş bu Amerika astronavtı bundan 2 il sonra
Sovet ve Amerika kosmonavtlarının birge Soyuz Apollon programında iştirak edir. Ancak 15 il evvel bu emekdaşlığı heç kəs ağlına belə gətirə bilməzdi. Həmin dövrdə kosmosun fəthi uğrunda SSRİ və ABŞ arasında ciddi mübarizə gedirdi. 1958-ci ildən başlayaraq hər iki tərəfin dalbadal ay istiqamətində göndərdiyi kosmik raketlər yerin orbitini tərk eləməmiş qəzaya uğruyurdular. Hətta Sovet İttifaqı və Birləşmiş Ştatlar arasında gedən bu mübarizənin əks sədası Azərbaycana yardımlı dalğalarda da gəlib çatmışdı. Belə şey olar, bir kəlmə də olsun yazmırlar ki, görək nə olur. Nə olur, baxı, niyə əsəbləşmisən? Dünən səhər avtobusda kəndçimizi gördüm. Deyir ki, göydən yerə nəsə düşübdü. Hökumət də yolları bağlayıb. Nə gələni buraxırlar, nə gedəni. Bəs nəymiş o partiyan, bilmədiniz? Sərhədçilər danışır ki, Amerikanlar göyə raket buraxıb. O da gəlib bizim rayona düşüb, səpələnib hər yerə. Əslində doğrudan da bu belə idi. Hadisəni mümkün qədər məxfi saxlayan DTK yardımlı rayon ərazisinə düşən metal parçalarının Amerikanın süni peykinə aid olmasından şübhələnirdi. Ancaq sonradan məlum oldu ki, Birləşmiş Ştatların Kannaveral burnundan buraxdığı və qəzaya uğrayan Atlas Able kosmik gəmisi okeana düşüb. Yardımlıya düşən isə kosmosdan gələn qonaq imiş. 1959-cu il noyabrın 24-də Azərbaycanın yardımlı rayonuna dəmir meteorit düşmüşdür. Meteoritlər çox nadir hallarda gəlib yerə çatır. Hazırda Respublika Elmlər Akademiyası Geologiya İnstitutunun əməkdaşları meteoritin sirlərini açmağa çalışırlar. 1973-cü ildə Bakıda keçirilən bu kongres Respublikamızın SSRİ-nin kosmik tədqiqatlarında iştirakı yönündə atdığı ilk uğurlu addım oldu. Ancaq Respublika rəhbərinin qarşısına qoyduğu başqa bir məqsəd də vardı. Milliyyətcə Azərbaycanlı olan şəxslərin SSRİ kosmonavtlar ailəsinə daxil edilməsi. Həmin dövrdə kosmonavtlar əsasən qırıcı və strateji aviasiyada qulluq eləyən xüsusi təlim görmüş təyyarəçilərdən seçilirdi. Ona görə də Heydər Əliyev Respublika Hərbi Komissarlığına və Komsomol Komitəsinə SSRİ Silahlı Qüvvələrində qulluq eləyən bu cür azərbaycanlıların tapılması tapşırığı verdi. Uzun müddət davam edən axtarışların nəticəsi heç də ürək açan olmadı. Aydın oldu ki, SSRİ-nin hərbi hava qüvvələrində və hərbi aviasiya məktəblərində bu kateqoriyadan bir nəfər də olsun azərbaycanlı yoxdur. Ancaq bu da Respublika rəhbərini fikrindən döndərmədi. O, Respublika Komsomol Komitəsinə, Orduya, Aviasiya və Donanmaya Könüllü Yardım Cəmiyyətinə, Mərkəzi Komitənin İnzibati Şöbəsinə və Hərbi Komissarlığa təcili olaraq çağırışçılar arasından azərbaycanlı gənclərin seçilərək Ulyanovsk Aviasiya Məktəbinə göndərilməsi üçün tapşırıqlar verdi. Respublikada gənc nəslin bu sahəyə marağının artırılması məqsədi ilə geniş təbliğat təşviqat işlərinə başlandı. SSRİ-nin təyyarəçi kosmonavtlarının Bakıya səfərləri təşkil edilir, onların orta və ali məktəblərdə görüşləri təşkil olunurdu. 1969-cu ilə qədər cəmi bir dəfə 1967-ci ildə təyyarəçi kosmonavt Komarov Bakıya qonaq gəlmişdi. Ancaq 1969-cu ildən başlayaraq SSRİ-nin demək olar ki, bütün təyyarəçi kosmonavtları heç olmasa bir dəfə Bakıda qonaq olmuşdular. Bu, əlbəttə ki, Respublika rəhbərinin şəxsi təşəbbüsü və iradəsi sayəsində baş tuturdu. Və bu tədbirlər tezliklə öz nəticəsini verdi. 70-ci illərin ortalarında 100-ə yaxın gənc hərbi təyyarəçilik məktəblərində oxumağa göndərildi. Kosmonavtların hazırlanması prosesi uzun zaman tələb elədiyindən, sonraki dövrlərdə baş verən siyasi proseslər bu arzunun həyata keçməsinə mane oldu. Ancaq həmin dövrdə gənclər təkcə SSRİ-nin hərbi aviasiya məktəblərinə yox, kosmik sahə ilə birbaşa bağlı olan başqa məktəblərə göndərilirdi. 1976-cı ildə SSRİ Nazirlər Soveti Buran kosmik təyyarəsinin hazırlanması haqqında məxfi qərar qəbul elədi.
Bu layihə üçün mütəxəssislərin Moskva Aviasiya İnstitutunda hazırlanması nəzərdə tutulurdu. Bu məxfi qərardan xəbər olan Heydər Əliyev elə həmin il Moskva Aviasiya İnstitutunun təyyarə qayırma fakültəsində Azərbaycana hər il 3 yer ayrılmasına nail oldu. Moskvanın, Leningradın və ölkənin digər şəhərlərinin ali məktəblərinə bu il qəbul olunmuş tələbələrlə görüş gecəsini Respublika Nazirlər Soveti sədrinin birinci müavini İsmail İbrahimov yoldaş açdı. Tələbələr əmin etdilər ki, onlar seçdikləri peşəni dərindən öyrənmək üçün var qüvvələrini sərf edəcəklər. Görüşdə Sovikapi MK siyasi bürosu üzvlüyünə namizəd, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyev yolda çıxış etdi. ...1976-cı ilin yayında təyyarə qayırma ixtisası üzrə oxumaq üçün Moskvaya göndərilən 3 azərbaycanlı gəncdən biri sonradan Buran kosmik gəmisinin yaradıcılarından olan Füzuli Fərəcov idi. Ancaq həmin illərdə Buranın yaradılmasında Füzuli Fərəcovdan başqa Bafadar Babayev, İzzətəli Ağayev, Firdus Kərimov, Şakir Əskərov, Nazim Quliyev kimi həmyerlilərimiz də iştirak eləmişdilər. Akademik Arif Paşayev, Sabiq Xarici İşlər Naziri Elmar Məmmədiyarov, Millət Vəkili Asim Mollazadə, Azərbaycanın Milli Qəhrəmanı Eldar Tağızadə. Bu insanlar Bakıdakı 164 nömrəli orta məktəbin fəxri məzunlarıdır. Ancaq bu məktəbin məzunlarının sırasında bir nəfər də var ki, bugünkü söhbətimizdə onun adı mütləq xatırlanmalıdır. SSR-nin təyyarəçi kosmonavtı, Sovet İttifaqı qəhrəmanı Vitali Jolubov. Bakı şəhərindəki 164 nömrəli məktəbdə bu unudulmaz görüş nə kosmonavt Vitali Jolubovun, nə də şagirdlərin xatirindən heç vaxt silinməyəcək. Vaxtilə Vitali Jolubov bu məktəbdə oxumuşdur. Bir vaxtlar burada pionir qalstuku bağlamış Vitali yenidən o illərin şirin xatirələrinə qovuşur. ...1937-ci ildə Ukraynada doğulsa da, Jolubov Azərbaycanı, Bakını özünün ikinci vətəni hesab edirdi. Valideynləri Bakıya köçdükdən sonra, o burada 1954-cü ildə 164 saylı orta məktəbi, 1959-cu ildə isə Azərbaycan Neft və Kimya İnstitutunu bitirmişdi. Ali məktəbi bitirdikdən 4 il sonra, 1963-cü ildə Jolubov SSR kosmonavtlar dəstəsinə daxil edilmişdi. 13 il yüksək səviyyəli hazırlıq keçdikdən sonra Vitali Jolubov 1976-cı ilin avqustunda kosmosa uçdu və 49 sutkadan çox kosmik fəzada qaldı. Vitali Jolubov uşaqlıq və gənclik illərinin şəhərinə tez-tez gəlirdi. Xüsusən də Xəzər sahili qayalıqlar onun ən sevimli gəzinti yeri idi. Ancaq onu bura çəkən yalnız uşaqlıq və gənclik xatirələri deyildi. O, həm də akademik Tofiq İsmailovun rəhbərliyi ilə Bakıda fəaliyyət göstərən Kosmik Tədqiqatlar Elm İstehsalat Birliyinin elmi tədqiqat işlərində yaxından iştirak edirdi. SSR-də bu sahədə az sayılı müəssisələrdən olan Kosmik Tədqiqatlar Elm İstehsalat Birliyi 1981-ci ildə yaradılmışdı və onun yaradılması elə də asan olmamışdı. 1973-cü ildə Bakıda Beynəlxalq Astronavtika Federasiyasının kongresi başa çatdıqdan dərhal sonra Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin bürosunda kongresin yekunları müzakirəyə çıxarıldı və Respublika Elmlər Akademiyasının tabeliyində xüsusi mərkəzin yaradılması haqqında qərar qəbul edildi. Bundan 3 ay sonra 1974-cü il yanvarın 10-da SSR Nazirlər Sovetinə Bakıda kosmik mərkəzin yaradılması ilə bağlı müraciət olundu. 1974-cü il avqustun 21-də Bakıda Kaspi elmi mərkəzi yaradıldı. Bu yaxınlarda Azərbaycan SSR Elmlər Akademiyasının Kaspiya elmi mərkəzində sosialist ölkələri alimlərinin bir qrupunun görüşü oldu. Thank you.
Respublikamızda yaradılmış spektrometrin müxtəlif çətin məsələlərin həllində böyük əhəmiyyət kəsb etməsi alimlər, mütəxəssislər tərəfindən yüksək qiymətləndirildi. Bundan sonra kosmik tədqiqatlar sayəsində işlər ölkədə tam gücü ilə inkişaf etdirilməyə başladı. 1974-cü ildən 1981-ci ilə qədər Kaspi Elmi Mərkəzinin tərkibində Kosmik Cihaz Qayırma Təcrübə Zavodu, Radiofiziki Cihaz Qayırma Xüsusi Konstruktor Bürosu, Təbii Ehtiyatların Kosmik Tədqiqi İnstitutu yaradıldı və bu müəssisələr 1981-ci ildə birləşdirilərək Kosmik Tədqiqatlar Elm İstehsalat Birliyi yaradıldı. Sonralar isə onun əsasında Azərbaycan Milli Aerokosmik Agentliyi yaradıldı. MKF-6 kompleksi Almanya Demokratik Respublikasında Carl Zeiss Yen Xalq müəssisəsində hazırlanır. Burada aerokosmik məlumatları təhlil edən orijinal aparatlar da yaradılır. Bu aparatdan sosialist ölkələrində müvəffəqiyyətlə istifadə olunur. Azərbaycan SSR Elmlər Akademiyasının nəzdindəki Kosmik Tədqiqatlar Elmi İstehsalat Birliyində həmin aparatlar əsasında aerokosmik məlumatı təhlil edən texnoloji vasitələr və riyazi cihaz yaradılmışdır. 80-ci illərdə Kosmik Tədqiqatlar Elmi İstehsalat Birliyinin müəssisələrində Azərbaycan alimləri tərəfindən yaradılan məhsulların çeşidi daha da genişləndi. Azərbaycan alimlərinin kosmik gəmilər üçün hazırladığı cihaz və avadanlıqlardan olan bu rengen teleskopu 2001-ci ilədək Salyut 7 və Mir orbital komplekslərinin bortunda elmi tədqiqatlarda uğurla istifadə olundu. 70-ci, 80-ci illərdə yalnız kosmonavtlar Azərbaycana qonaq gəlmirdilər. Azərbaycanın elm ictimaiyyət nümayəndələri də müntəzəm olaraq bütün kosmonavtların evi sayılan Ulduz şəhərciyində onların qonağı olurdular. Gəlin etiraf eləyək ki, biz azərbaycanlılar bəzən öz istedadlı insanlarımızı layiqincə qiymətləndirməkdə nədənsə xəsislik eləyirik. Bizimkilərdə ixtiraçılıq qabiliyyəti həmişə yüksək səviyyədə olub. İstər elmdə, istərsə də lap elə məişət səviyyəsində. 1965-ci ildə Harun Ağayev adlı bir həmyerlimizin ixtira elədiyi çox maraqlı bir məişət kombaynını görəndən sonra yəqin ki, siz də mənim sözlərimi təsdiq edəcəksiniz. Yəqin ki, bu markanı siz ilk dəfə görürsünüz. Elə isə yeni orijinal soyuducu kombayn və onun müəllifi Dəqiq Mexanizmlər Təmiri Zavodu Məişət Texnikası Sexinin rəisi Harun Ağayevlə tanış olun. Bu soyuducunun tutumu 65 kilogramdır. İstənilən vaxt kamera 30 dərəcə soyuqluğu olan dondurucuya çevrilə bilir. Soyuducunun alt hissəsindən mətbəx şkafı kimi istifadə edilir. İstilik kamerası isə qaz plitəsini əvəz edir. Plitənin saat mexanizmi vasitəsilə avtomatik olaraq sönməsi xörəyi yanmaqdan qoruyur. Qaynaq sudan otağın radiatorla qızdırılmasında, duş kolonkasında və başqa işlərdə istifadə etmək olar. Bu məişət kombaynı bəlkə də bugün dünyanın ən məşhur məişət avadanlıqlarının müxtəlif çeşidlərindən istifadə edən həmyerlilərimiz üçün biraz primitiv, biraz da gülməli görünə bilər. Ancaq gülməyə tələsməyin. Mən indi sizə başqa bir Bakılı kosmonavtın, Musa Manarovun kosmosda elədiyi bir zarafatı danışacağım. Bax, bu doğrudan gülməlidir. 1988-ci il aprel ayının birində artıq 5 aydan çoxdur ki, yer ətrafı orbitdə fırlanan və bərk darıxan kosmonavt Musa Manarov uçuşları idarə etmə mərkəzinin əməkdaşları ilə zarafat eləmək fikrinə düşür. Yerlə növbəti əlaqə zamanı o mərkəzə xəbər verir ki, hava gəmisinin xarici örtüyündə birdən-birə rəqəmlərin sirli kombinasiyasından ibarət şəkil peyda olub.
Maraqlıdır ki, 1 aprel olmasına baxmayaraq, mərkəzin əməkdaşları onun bu zarafatını ciddi qəbul eləmişdilər və ona gəmidən açıq kosmosa çıxıb həmin rəqəmlərin şəklini çəkmək tapşırığını vermişdilər. Musa Manarov onun 1 aprel zarafatı olduğuna onları güclə inandıra bilmişdi. Təbii ki, Kosmik Uçuşları İdarə Etmə Mərkəzinin əməkdaşları bu barədə SSR Kosmik Uçuşlar Komissiyasının sədrinə də məlumat çatdırmışdılar. Bu əhvalatı eşidən general isə sadəcə gülümsəməklə kifayətlənmişdi. Yeri gəlmişkən, 20 il idi ki, Sovet kosmik raketlərini kosmosa yola salan və qarşılayan bu şəxs də Azərbaycanlı idi və bir neçə gündən sonra doğma vətəninə, Bakıya qonaq getməyə hazırlaşırdı. Ora bax, o kişini görürsən? Hə, görürəm, kimdir? Bu kişi neçə gün əvvəl televizyada göstərdilər. Moskvadan general paltarında, Azərbaycanlıdır. Həmişə kosmonavtlar göyə uçanda birinə raport verərmişlər. Sən demə, bu oymuş. Hə, ancaq hesab dizini göstərmirdi. Məxfiymiş də, adı nə idi onun? Kərim. Ay, sağ ol, Kərim Kərimov. Bəli, cəmi bir neçə ay idi ki, bütün Sovet vətəndaşları kimi Azərbaycanlılara da məlum olmuşdu ki, bütün Sovet kosmonavtlarını fəzanın ənginliklərinə yola salan, ancaq heç kimin indiyə qədər üzünü görmədiyi şəxs həm yerlimiz general-leytenant Kərim Kərimov imiş. Kərim Kərimov Bakıda, doğma şəhərində böyük sevgi ilə qarşılandı. Uşaqlıq dostları, qohumları və yaxınları 44 illik ayrılıqdan sonra onunla görüşə bildilər. Onun Milli Aerokosmik Agentliyindəki görüşü isə xüsusi məna kəsb edirdi. Çünki bu kollektiv də onların hazırladığı və Sovet kosmik gəmilərində uğurla sınaqdan keçirilən bu cihazlar da ona yaxşı tanış idi. Çox az insana məlum idi ki, 20 ildən artıq SSR kosmik uçuşlar üzrə Dövlət Komissiyasının sədri işləyən general-leytenant Kərim Kərimov Azərbaycan Milli Aerokosmik Agentliyinin kollektivinə dəyərli tövsiyə və məsləhətləri ilə yaxından kömək eləmişdi. Чудесной республики, как Азербайджан. Мы его любим, но все время у нас в груди находится наша Родина. Имейте это в виду. Мы чем бы ни занимались, мы все время помним Азербайджан, что это наша Родина. Когда я сюда приезжаю, первая забота – заглянуть в институт, который вы в свое время создали, в Академии наук организовали такой институт. И он вот развивался. Потом мы почувствовали, что у нее база в Академии наук очень узка. Надо дать его в промышленные органы. И впервые в России было создано Министерство ракетно-космическое, названное для народа общего машиностроения. И вот в этом министерстве я возглавил главное управление, которое отвечало за это дело. И потом помню, скажет первого шага, чем занимался этот институт. И сейчас я считаю своей обязанностью продолжать это делать. Ну, мы, конечно, страна небольшая. Мы не претендуем на какое-то большое дело в этом отношении. Но вместе с тем, этот институт поддерживать надо. Но вы все же азербайджанец, и где бы ни был азербайджанец, он должен думать о своей родине, о своем народе, о своей стране. Азербайджан халқы арасында хидмәтләр ондай ибарәттер ки, сен Азербайджан халқына бүтән дөньяга өз эшләреңнән танытмысан. Сен Азербайджанда чок хидмәтләндерелек, bu kadar orden, medallar, nişanlar hamısı sen böyük yerini ve başka karakterinin neticesinde buluştur. Ama indi sen müstəqil Azərbaycanın yüksek ordenin varısın. Tabii ki öyle. İndi sizə maraqlı bir fotoşəkil göstərəcəm. 1973-cü ilin oktyabrında Beynəlxalq Astronavtika Federasiyasının kongresi keçirilən həmin günlərdə çəkilmiş bu foto mənim fikrimcə həm də rəmzi bir məna daşıyır.
Bu fotoda kimler var? Artık hakkında size söhbət açdığım SSR'nin təyyarəçi kosmonavtları Şatalov, Sevastyanov, Biriqavoy, Amerikalı astronavt Thomas Stafford ve Azərbaycan Respublikasının rəhbəri Heydər Əliyev. Ancaq burada başka bir nəfər də var. Diqqətlə fikir verdinizsə, 12-13 yaşlı bu cavan oğlanı üz cizgilərindən yəqin ki tanıdınız. Bəli, bu Azərbaycan Respublikasının prezidenti İlham Əliyevdir. Onda yəqin ki, heç kimin ağlına da gəlməzdi ki, ətrafında baş verənləri yeniyetmə marağı ilə izləyən bu oğlan düz 39 il 4 aydan sonra Azərbaycanı dünya kosmik ailəsinə üzv eləyəcək. ...2013-cü il fevral ayının 8-də Azərbaycan Respublikasının tarixində ən əlamətdar hadisələrdən biri baş verdi. Bakı vaxtı ilə saat 1:36-da Azərbaycan Respublikasının ilk peyki Azerspace 1 Cənubi Amerikada Fransanın inzibati idarəçiliyində olan Fransız Qviyanasındakı Kourou kosmodromundan, Qviyana kosmik mərkəzindən üzərində 3 rəngli Azərbaycan bayrağı olan Ariane 5 daşıyıcı raketi ilə orbitə buraxıldı. Beləliklə, Azərbaycan dünyada orbitdə peykə malik olan dövlətlər sırasına 37-ci, regionda isə ilk dövlət oldu. Bunun ardınca 2014-cü ilin noyabrında Azersky müşahidə peyki, 2018-ci ilin sentyabrında isə Azerspace 2 peyki orbitə buraxıldı. Bugün Azərbaycana məxsus olan peykilər, dünyanın ən tanınmış şirkətləri tərəfindən istehsal olunmuş fəza aparatlarıdır. Gələcəkdə ən müasir texnologiyalar əsasında aşağı orbitli peyklərin istehsalı da nəzərdə tutulub. Azərbaycanda texnoloji tutumlu iqtisadiyyatın inkişaf sürətinə baxanda bunun ən yaxın gələcəkdə mümkün olacağına inanırıq. Ölkə iqtisadiyyatının dayanıqlı və rəqabətə davamlı olmasının, müasir elmi-texniki tərəqqinin nailiyyətlərinin tətbiqindən birbaşa asılı olduğunu gözəl bilən Prezident İlham Əliyev, texnoloji tutumlu iqtisadiyyatın qurulmasını, informasiya-kommunikasiya texnologiyalarının geniş tətbiqini, ən yeni texnologiyaların Azərbaycana gətirilməsini daim diqqət mərkəzində saxlayır. Ölkə Prezidentinin informasiya-kommunikasiya texnologiyaları sektorunun enerji sektorundan sonra ikinci prioritet sahə elan eləməsi heç də təsadüfi deyil. Yerli və xarici ekspertlər sürətli inkişaf tempinə görə bu sahəni ölkə iqtisadiyyatının əsas lokomotivi hesab edirlər. Bu sektorun gəlirlərinin 2025-ci ildən başlayaraq ölkənin neft gəlirlərini üstələyəcəyi gözlənilir. Bəli, 1973-cü ildə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü və təşkilatçılığı ilə 24-cü Beynəlxalq Astronavtika Kongresinin Bakıda keçirilməsi ölkəmizin tarixində yeni bir mərhələnin başlanğıcını qoydu. Bundan düz yarım əsr sonra artıq müstəqil Azərbaycanın paytaxtı yenidən bu mötəbər tədbirə ev sahibliyi eləmək hüququnu qazandı. Ölkəmizin namizədliyinin elan edildiyi ilk gündən etibarən Beynəlxalq Astronavtika Federasiyasının müxtəlif tədbirləri çərçivəsində aparılan uğurlu təbliğat işi, şəhərimizin turizm və təşkilatçılıq imkanlarının peşəkar şəkildə təqdimatı, yekunda Bakının Rio de Janeiro, New Delhi və Singapur kimi müasir və inkişaf eləmiş namizəd şəhərlər üzərində qələbəsi ilə nəticələndi. Beynəlxalq Astronavtika Federasiyası Qlobal Çağırışlar və İmkanlar Kosmosa Şans Verək devizi altında 74-cü Kongresin 2023-cü il oktyabr ayının 2-sindən 6-sına dək Bakıda keçirilməsinə qərar verdi. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2022-ci il fevral ayının 7-sində imzaladığı sərəncama əsasən 74-cü Beynəlxalq Astronavtika Kongresinin keçirilməsi ilə əlaqədar Təşkilat Komitəsi yaradıldı. Biz bu kongresin Azərbaycanda keçirilməsindən çox böyük dividendlər əldə etməliyik. O mənada ki, beynəlxalq əməkdaşlıq daha da geniş vüsət almalıdır. Azərbaycan artıq bir neçə ildir ki, kosmik
klubun üzvüdür. Əlbəttə ki, müasir texnologiyaların inkişafı bizim gündəliyimizin əsas məsələlərdən biridir. Bugün dünyanın inkişafı müasir texnologiyaların imkanından asılıdır. O ölkələr ki, bu texnologiyaları icad edir, yaxud da ki, onları tətbiq edir, o ölkələr daim uğur qazanacaq. 21-ci əsr texnoloji mübarizə əsridir və bizim kadr potensialımız buna hazır olmalıdır. Bizim texniki imkanlarımız buna hazır olmalıdır. Bugün Azərbaycanın kosmik sahədə əldə elədiyi uğurlar 50-60 il bundan əvvəl hamıya arzu, xəyal kimi görünə bilərdi. 60-cı, 80-ci illər Azərbaycan uşaqlarının əksər arzuları bugün həyata keçib. Bircə arzudan başqa. Azərbaycanlı kosmonavtların kosmosa uçuşundan başqa. Ancaq inanıram ki, bu da olacaq. Çünki tarix göstərdi ki, xəyallar onların ardınca gedəndə gerçəkləşir.